Sən cəmiyyət bilirsən, cəmiyyət. İnsanlar cəmiyyətdə cürbəcürdür, cəhalətdir, qəribə fikirlər gəzir. Hərdən oturub baxıram da mən məsələn, bəzi verilişlər olur, orada neçə nəfər olur, görəm, neysə məsələn müzakirələr, belə oturub baxıram, görüm, bunlar nə danışır? Hərdən dəhşətli şeylər danışırlar. Bu Avropa pərəstlər, Avropa aşiqləri, Amerika aşiqləri zad. Artıq görürəm ki, artıq nəinki din, adətə də artıq ilişirlər, adətə də artıq eləyirlər, tənqid edirlər adətlərimizi. Qabaqçı adətlər düz deyə zəifləyib qalmayıb. Yəni, boşluğa aparır insanı, insanları boşluğa aparırlar. Elə fikirlər var qəribə cəmiyyətdə. Ona görə, yəni, dəvəti mütləq danışmaq lazımdır. Evdə, qohumuna, qonşuna öyrətmək lazımdır, başa salmaq lazımdır. Lə ilə illallah deyə bilsinlər, öyrənsinlər, mənası nədir? Çünki şeytan da işləyir, şeytan da işləyir. Özü şeytan yatmır. Ona görə, yəni, təbliğat güclüdür. Küfrə, asiliyə, fəsada, daxili fəsada, insanın daxili fəsadına güclüdür. Aydındır, məsələn, içki, reklam, adidir içki. İçki içənlər yaxşı oğlanlara baxırlar, yaxşı oğlandır, içki içir, yaxşı oğlandır. Və ya məsələn, zina eləyir, yaxşı oğlandır, kimsə anasından, bacısından, məsələn, qızına, yaxşı oğlandır. Yəni, cəmiyyətdə belə cavanların arasında qəribə şey gedir. Və ya qızların arasında, məsələn, evlənmək istəmir, əri gedmək istəmirlər. Yəni, qəribə, yəni. Yəni, o vaxtla müqayisə eləsək, o vaxt aydındır ki, başqa idi hər şey. Böyük gələndə qalxardılar. Atanın yanında oğul danışmaz. Atanın yanında uşağı götürməz oğul. Uşağı öpməzdi. İndi məsələn, Avropaya düşsən, Avropaya qəribə gələcək. Nə danışırsan? Hətta gəlinlə, öpüşkünlə atanın yanında heç bir şey. Bu Avropadır. Həyat budur, deyir. Yəni, hələ şeylər var. Yəni, qəribə toylar ged-gedə lap xarabı çıxır. Hansı da xarabı idi. İçki və s. hər şey. Diskoteka indi. Avropada nə var, istəyirlər onu oxşasınlar. İnsanların bəziləri. Qəribə. Elə həyat odur. Yəni, nəinki din, adət ənənələrimiz də artıq təhlükə altında.